Hadisə Bakı-Qazax əsas magistral yolunun Çöhranlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Sürücü, Balakən rayon sakini 31 yaşlı Qınçıyev Rəvan Ramazan oğlu iki müxtəlif meyvə ilə dolu olan Ford Transit markalı avtomaşınla Kürdəmir istiqamətində hərəkətdə olarkən, qarşısında hərəkətdə olan sürücü, Tovuz rayon sakini Cəfərov Akifin idarə etdiyi mişar daşı ilə dolu olan KAMAZ markalı yük maşının qoşqusuna çırpılıb. Nəticədə Fordda olan sürücü, Balakən rayon sakinləri Qınçıyev Rəvan Ramazan oğlu və onun sərnişini Elvin Oktay oğlu Kərimov müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Xəsarət alanlar təcili tibbi yardım maşının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıblar. Həkimlərin səyinə baxmayaraq Fordun sərnişini 31 yaşlı Elvin Oktay oğlu Kərimov elə xəstəxanada dünyasını dəyişib. Onun meyiti isə müayinə olunması üçün Səhiyyə Nazirliyinin məhkəmə tibbi ekspertiziyası və patoloji anatomiya birliyinin Kürdəmir rayon şöbəsinə təhvil verilib. Hazırda faktla bağlı araşdırma aparılır. Agil Əsədov, Elgiz Abdurrahmanlı, Dünya TV.